Salam, axşamınız xeyir olsun. Lav Akademinin növbəti vebinarı ilə qarşınızdayıq. Bugünkü təlimimizin adı duy bütünləmənin vacibliyi, uşağı anlamağın ən təbii yolu. Təlimçimiz isə Murad Əhmədovdur, duyu bütünləmə üzrə mütəxəssisdir. Murad bəy, sözü sizə verirəm. Buradasınız, eşidirsiniz səsimi? Bəli, eşidirəm. Tamam, siz başlayın. Salam, hər bir kəsi xoş gördüm ilk öncəliklə. Mənim adım Murad Əhmədov, dil bütünləmə üzrə mütəxəssisəm. Özüm Azərbaycan İdman Akademiyasının məzunuyam. Ə, Uzatmadan qısaca mövzuya keçmək istərdim. Mövzumuz dil bütünləmənin vacibliyi, uşağı anlamağın ən təbii yoludur. Uşağı anlamaq üçün bəzən çox danışmağa, çox soruşmağa ehtiyac yoxdur. Sadəcə onun bədəni nə hiss edir, ətrafdan gələn siqnallara necə cavab verir, bunları müşahidə eee, etmək kifayətdir. Çünki uşağın dünyasını anlama üsulu duyulardan keçir. Duy bütünləmə uşağın beyninə gələn hər duysal məlumatın, səs, toxunuş, hərəkət tarazlığı, qoxu və sairə düzgün şəkildə emal olunub, uyğun reaksiyası ilə cavablanması prosesidir. Əgər bu sistemi balanslı işləmirsə, uşaq ya həddindən artıq reaksiya verir, ya da ümumiyyətlə reaksiya göstərmir. Eee, Uzatmadan keçmək istərdim ki, ümumiyyətlə duy bütünləmə nədir? Bildiyiniz kimi bizim ölkədə o qədər də yayılmış bir ixtisas deyil. Hətta qonşu ölkələrdə belə ixtisası var, ergoterapiya ilə bağlı. Amma bizim heç bir universitetdə bununla bağlı bir ixtisas yoxdur. Duy bütünləmə nədir? Sadə dildə desək, duy bütünləmə bədənin hiss etdiyi beynin anlaması deməkdir. Bədən hiss edir, beyin isə bu hissləri emal edib davranışa çevirir. Əgər bu əlaqə pozularsa, uşaqda davranış, diqqət, nitq və qavrama problemləri yaranır. Bizim əsas duysal sistemlərimiz hansılardır və onların rolu haqqında danışacağam. Uşağın inkişafında ən vacib rol oynayan bizim üç sistem var. Hansı ki bunlar vestibulyar sistem, proprioseptiv sistem və toxunsal sistemdir. Loru dildə desək, yəni vestibulyar sistem tarazlıq sistemi kimi, tarazlıq duyusu kimi gedir. Proprioseptiv sistem hansı ki bədən fərqindəliyi deyirik biz loru dildə bədəni hiss etməsi, güc və təzyiq idarə etmə bacarığı kimi, toxunsal sistemdə bayaq dediyim kimi bədən səthindən gələn təmas siqnallarını tanıyır, təhlükəsizliyi və rahatlığı müəyyənləşdirir. Bu üç sistem birlikdə işləyəndə uşaq həm bədəni, həm ətrafı, həm də öz hisslərini anlamağa başlayır. Toxunsal sistem və onun pozulması. Toxunsal sistem uşağın, toxunsal sistem haqqında danışırıq. Toxunsal sistem uşağın emosional və fiziki təhlükəsizlik hissinin əsasını təşkil edir. Uşaq dünyaya gələndə ilk duyduğu hiss toxunuşdur. Ana qucağı, dərinin təması, istilik və s. Əgər uşaq toxunmaya qarşı həssasdırsa, məsələn, geyimdən narahat olur, saçını daramaq istəmir, qucaqlanmaqdan qaçır, bu zaman toxunsal sistemdə balans pozulması ola bilər. Bundan əvvəl də mənim bir seminarım olmuşdu, webinar deyildi, seminar idi. Həmin mövzuda da toxunsal duyu haqqında ilə danışırdıq. Hansı ki, bəzi uşaqlar var, orada da dediyim kimi, paltarın etiketi, xalçanın səthi, qucaqlanmaq belə o uşaqlar üçün çox narahat edici vəziyyətdə olur. Bir də loru dildə desək, toxunsal azlıq olan uşaqlar var. Nəyəsə tez-tez toxunmaq istəyirlər və yaxud nəyəsə toxunanda çox sərt halda toxunmuş olurlar. Bunun əsas səbəblərdən biri körpə vaxtı uşaq öz toxunuş da problem yaşayıb. Nə mənada? Məsələn, o birisi seminarda da mən demişdim ki, Almaniyada məsələn çox parklarda, yəni kinolarda falan da görürsüz, hansı ki, sürüşkənin ətrafı qum olur. Uşaq ayaqları çılpaq vəziyyətdə qumdan ilk toxunuşda olur. Bu da ki, yəni uşaq vaxtından təmas qurmuş olur. O qədər də toxunsal problem olmamış olur. Davam eləyirik toxunsal sistem haqqında danışmağa. Toxunsal
oyunlar hansı ki var, bu uşaqlarda bədən fərqindəliyini artırır, emosional sabitliyi gücləndirir və özünü tənzimləmə bacarığını inkişaf etdirir. Toxunsal oyuna aid, yəni sorğusuz mən nə deyə bilərəm? Evdə məsələn, qreçka olsun, makaron olsun, pena ilə qatışdırıb uşaqla bir yerdə oynamaq olar ev şəraitində və yaxud plastilinlə, ondan sonra barmaq boyası eləyib uşaqla bir yerdə şəkil çəkmək və sairə. Ümumiyyətlə günümüzün yəni autizmdə olan problemlərindən biri də ada reaksiya mövzusudur. Ada reaksiya nədir? Ada reaksiya dedikdə uşağın duyğusal stimula uyğun cavab vermə qabiliyyəti nəzərdə tutulur. Məsələn, səs gələndə baxmaq olsun, toxunuş, hiss edəndə dönmək, hərəkət, hiss edəndə tarazlığı qorumaq kimi. Əgər uşaqda ada reaksiya zəifdirsə, bu o deməkdir ki, bədən siqnalı alır, amma beyin onu tanımır və ya düzgün cavab vermir. Bəzən uşaq səsə dönmür, çağıranda reaksiya vermir, toxunuşu cavabsız qalır. Bu duyğusal qeydiyyat və emosional prosesdə pozulmanı göstərir. Bu uşaqlarda məqsəd beyin və bədən arasında körpü yaratmaqdır. Yəni bədən hiss etsin, beyin bu hissi tanısın, sonra uyğun reaksiya formalaşsın. Bu proses oyunlarla təkrar stimullaşdırı və duyğusal aktivliklə inkişaf etdirilə bilər. Uşaqlarda anlama və qavrama bacarığı, anlama və qavrama bacarığı birbaşa duyğusal sistemin inteqrasiyasından asılıdır. Əgər uşaq bədənini, məkanını, istiqaməti, təması, səsi və görüntünü eyni anda düzgün emal edə bilmirsə, beyin informasiyanı tam anlaya bilmir. Bu zaman nitq, diqqət, yaddaş və öyrənmə bacarıqları zəifləyə bilər. Yəni uşaq anlamır kimi görünür, amma əslində duyğusal məlumatları ardıcıl emal edə bilmir. Belə uşaqlarda işləyərkən ilk mərhələlərdə duyğusal tənzimlənmə olmalıdır. Toxunsal, vestibulyar və proprioseptiv sistemləri aktivləşdirərək beyin gəlin informasiyanı gücləndirmək. Mən qısaca bir şey demək istərdim ki, uşaqlarda anlama və qavrama bacarığını ilk öncə yerinə yetirmək üçün uşaqlar komanda halında işləmək lazımdır. Məsələn, ev şəraitində nə etmək olar ki, stolun üstünə bir əşya qoyub götür, gəl. Ki, deyə bilərsiniz ki, uşaqda komanda yoxdursa, komandalarla necə işləmək lazımdır. Məsələn, biz uşaqda anlama, qavrama olmayanda, hansı ki bizdə pilates topu var, yəni burada valideynlər varsa, ev şəraitində də alıb işləyə bilərlər. Uşağı pilates topunun üstünə uzadırıq və tuturuq. Yerə məsələn əşya qoyuruq. Birinci sayda komandalarla işləyirik. Məsələn, götür, qoy, ondan sonra mürəkkəb komandalar keçirik. Götür, gəl, bu daşı götür, yaşıl daşı götür. Ondan sonra etaplı şəkildə keçməyə başlayırıq. Mənim səsim gəlir də yəqin ki. Bəli, gəlir. Əla. Okay. Ondan sonra keçirik bizdə hansı ki duyğusal balans pozulanda nə baş verir? Uşaq qorxur, çəkilir, toxunuşdan qaçır. Bu toxunsal həssaslıqdır. Ümumiyyətlə belə bir şey deyim ki, toxunsal problemi olan uşaqlarda ünsiyyət problemi olur, sosial cəhətdən zəifləmiş olurlar. Nəyə görə? Çünki uşağın toxunsal problemi olanda kimləsə ünsiyyət qurmaq istəmir, qucaqlamaqdan çəkinir deyə. Bu da, yəni gələcəkdə işlənilməsə, uşaqlarda özgüvən problemi yaratmış olur. Uşaq duyğusal balans pozulanda nə baş verir, onun haqqında danışırdıq. Uşaq davamlı tullanır, qaçır, itələyir. Bu proprioseptiv ehtiyacdır. Uşaq hərəkətdən qorxur, tarazlığını itirir. Məsəl üçün, bu bir dənə də mənim yenə də deyirəm, əvvəlki seminarımda bir mövzu var idi. Hansı ki, yüksəklik qorxusu. Yüksəklik qorxusunda əsasən hansı ki, iki səbəbi olur. Biri vestibulyar sistemlə bağlı, biri də proprioseptiv sistemlə bağlı. Məsələn, uşaq öz tarazlığını saxlaya bilməyəndə beyin avtomatik olaraq
siqnal ötürür, yıxılma təhlükəsi var. Düzdür, yəni yüksəklik qorxusu hər kəsdə ola bilər, amma bəzən elə uşaqlar olur ki, həqiqətən həddindən artıq narahat edici şəkildə yüksəklikdən qorxurlar. Məsələn, elə uşaqlar olur ki, pilləkana qalxanda belə pilləkana qalxmaq istəmirlər. Elə hallar olur ki, stolun üstünə çıxmaq istəmirlər, yelləncəkdən yellənmək istəmirlər. Bu da ki, uşaqların gətirir hərəkət azadlığını məhdudlaşdırır. Hansı ki, bunların da dediyim kimi iki səbəbi var. Bir vestibulyar sistem, yəni tarazlıq duyusu, bir də proprioseptiv sistem. Vestibulyar sistem üçün, yəni tarazlıq oyunları keçirtmək olar. Məsələn, uşağı yerdə yuvarlamaq olsun. Əgər uşaq yelləncədə qalxıb yellənə bilirsə, uşağı yellədərək də tarazlıq duyularını aradan qaldıra bilərsiniz və yaxud tarazlıq taxtası varsa evdə və yaxud ip varsa ipin üstünə qoyub uşaq ipin üstündə məqsədli şəkildə gəzə bilər. Məqsədli şəkildə deyəndə nəyi nəzərdə tuturam? Biz hansı ki oyunlarda A nöqtəsi və B nöqtəsi qoyuruq. Məsələn, qələmi qoyub, qələmi götürüb gəlib B nöqtəsinə uşaq ata bilər. Oyun həm daha maraqlı olur, həm də ə, daha gəlirli olur. Ondan sonra uşaq səsə və toxunuşa və ya hərəkətə reaksiya vermirsə, bu duysal gedişat zəifdir. Bu hallar uşağın bədənində və beynində duysal çaşqınlıq yaradır. Okay. Belə vəziyyətdə bədən və beyin arasında duysal körpü qurulmalıdır. Yenə keçirik dediyim kimi, hansı ki bizim ev şəraitində eləyə biləcəyimiz duysal oyunlara. Ev şəraitində duysal sistemləri gücləndirmək üçün çox sayda amma təsirli oyunlarımız vardır. Toxunsal oyun üçün, məsələn, uşağı ədyala bükmək yumşaq şəkildə, bu uşaq özünü daha güvəndə hiss etmiş olur və bədən sərhədlərini tanımağa çalışır, bədənini hiss etməsinə kömək edir. Bayaq dediyim kimi, yüksəklik qorxusu üçün uşağı, məsələn, evdə stol varsa, 4 dənə körpü kimi stol qoyuruq, stul qoyuruq. Həmin uşağı, yəni sual verə bilərsiniz ki, birdən-birə yüksəkliyə qaldırmaq lazımdırmı? Yəni böyük ehtimal çoxunuz cavab verəcəksiniz ki, uşağı yavaş-yavaş, etaplı şəkildə yüksəkliyə qaldırmaq lazımdır. Amma mən onu deyərdim ki, uşaq onsuz da yüksəklik qorxusu, yəni üst səviyyədirsə, hansı ki, daha çox yüksəklik qorxusu olan uşaqlarda o uşağı birdən, yəni bu qədər də olanda yüksəklik onun üçün problemdir. Bu dərəcədə də olanda onsuz da o özünü yüksəkdə hiss etmiş olur. Uşağı yer çəkiminə öyrədib proprioseptiv duyu ilə, bədən fərqindəliyi ilə işləyəndə yer çəkimində deyəndə yəni nəyi nəzərdə tuturam? Uşağı ədyalın üstünə qoyub yerdə sürütləməklə uşaq həm öz bədən sərhədlərini tanımış olacaq. Ondan sonra yavaş-yavaş, məsələn, 4 dənə yastıq qoya bilərsiniz. Yastığın üstündə gəzsin uşaq. Ondan sonra 2 dənə yastıq. Daha sonra isə stolun üstünə çıxarda bilərsiniz. Sonra isə bizdə hansı ki, kiçik motorika oyunları var. Məsələn, kiçik motorika ümumiyyətlə günümüzün ən aktual mövzulardan biridir, amma adətən də gözdən qaçan mövzulardandır. Hansı ki, kiçik motorika olmayanda uşaq əlində qələm tuta bilmir və yaxud qaşıq tuta bilmir. Kiçik motorika üçün eləyə biləcəyimiz oyunlar isə məsələn, butulkanın qapağının üstündə deşik açıb, hansı ki, bayaq da dediyim kimi qələmləri bir-bir onun içinə atmaq ola bilər və yaxud muncuq da ata bilərsiniz. Bu oyun həm barmaq əzələrini, həm diqqəti, həm də koordinasiyasını inkişaf etdirir. Əsasən əl-göz koordinasiyasını və diqqəti. Bədən fərqindəliyi üçünsə uşağı əşyalara daşımaq, itələmək olsun, dartmaq kimi fiziki fəaliyyətlər verə bilərsiniz. Bu proprioseptiv sistemi aktivləşdirir və reaksiya vermə bacarığını artırır.
Duyu bütünləmənin qavramaya təsiri nədir və hansılardır? Duyu bütünləmə yalnız fiziki deyil, həm də zehni inkişafın təməlidir. Əgər uşaq hisslərini, bədəni və ətrafı düzgün dərk edirsə, beyin informasiyanı daha tez emal edir. Bu həm nitq, həm də diqqət olsun, emosional tənzimlənmə olsun, öyrənmək üçün bünövrə yaradan bir üsuldur. Uşağın qavrama olsun, anlama bacarığı artdıqca o davranışlarını daha məqsədli şəkildə yönləndirir. Sosial əlaqələrdə qazanmış olur. Ə, Nəticə olaraq duyu bütünləmə uşağın həyatında görünməyən, amma hər şeyi yönləndirən əsas mexanizmdir. Əgər bu sistemlər balanslı işləyirsə, uşaq bədənini həm hiss etmiş olur, beyninə gələn informasiyanı anlayır, uyğun reaksiya verir və özünü ifadə etməyi öyrənir. Əgər balans pozulubsa, onda emosiyalar, davranış olsun, diqqət, öyrənmə sahələrində çətinliklər yaranır. Ona görə də uşağı anlamaq üçün əvvəlcə onun duyularını anlamaq lazımdır. Uşağı dəyişməyə çalışmaq yox, onun duysal dünyasına daxil olmaq ən doğru yoldur. Çünki hər uşağın duyusal ritmi fərqlidir və biz böyüklər bu ritmi duymağı öyrəndikcə uşaq da özünü daha rahat ifadə etməyi bacarır. Ə, Mənim danışacaqlarım bu qədərdir, amma istəyərdim ki, biz burada hansı ki sual-cavabları da keçək. Sizin hansı ki suallarınız varsa, yazılı şəkildə yaza bilərsiniz. Mən də onları cavablandırmaq istəyərdim. Var sual olan? Salam. Ya əlavə hansısa bir mövzu maraqlıdırsa sizə, çox sağ olun Mehin xanım. Davamlı Autorionlu. Bu cümləni biraz da aça bilərsiniz, zəhmət olmasa. Birinci Aytaç xanımın sualını cavablandıraq. Deməli, davamlı paltaryana baxan uşaqla duysal necə işləmə var? Hə, yəni bir uşaq davamlı paltaryana baxır, fırlanmasına baxır uşaq, amma fırlanan maşına baxır. Eee, Uşaqla işləmək üçün deməli, bu əsasən paltaryuyan maşına davamlı baxan bir uşaq bu davranışı ilə duysal sensor ehtiyaclarını yəni daha çox vizual görmə sisteminin axtarışı olur. Təkrarlanan hərəkətlərin cazibəsi, hərəkət təkrarlanırsa o uşağa daha cazibəli gəlir. Bu stereotip davranışdır və yaxud sakitləşmə ehtiyacı ola bilər. Yalnız da maraq ola bilər. Vizual görmə sisteminin axtarışı nə deməkdir? Uşaq paltaryanın fırlanan barabanına vizual olaraq maraqlı və sakitləşdirici hesab etmiş ola bilir. Təkrarlanan hərəkətlərin cazibəsi, fırlanan obyektlər siz deyirsiniz, amma autizm deyil. Sakitləşmə ehtiyacı olmuş ola bilər. Paltaryan maşının səsi olsun və yaxud da ritmik fırlanması bəzi uşaqlarda sakitləşdirici təsir göstərmiş ola bilər. Maraq da ola bilər. Yəni maraq baxımından nə? Əgər davranış uzun müddət davam etmir, uşağın oyun və ünsiyyətində problem yoxdursa, bu sadəcə maraqdan qaynaqlanmış ola bilər. Ə,
Nə gözlüm? Nasıl neydi? Bir-bir hamısına cavab verəcəm. Avtomatikdən yuxarı qalxım, suala baxım. Yox, olmaya da bilər paltar yuyana baxan uşaq. Sadəcə maraqdan da baxmış ola bilər. Yəni, autizm olmaya bilər. Aygün xanımın sualı: uşaqlar hisslərini hər zaman açıq şəkildə ifadə edə bilərmi? Xeyr, uşaqlar hisslərini hər zaman açıq şəkildə edə bilmirlər. Bu yaşlarına inkişaf, hansı ki, yaş qrupları var, inkişaf səviyyələrinə, şəxsiyyətlərinə və mühitə bağlıdır. Kiçik yaş uşaqlar adətən emosiyalarını sözlərlə deyil, davranışlarla göstərirlər. Məsələn, inciyəndə ağlaya, hisslərində əşyaları ata və ya sakitləşmək üçün gizlənə bilirlər. Bəzən uşaqlar öz hisslərini tanımaqda və adlandırmaqda çətinlik çəkirlər. Çünki emosional savadları hələ ki formalaşmayıb. Bundan başqa uşaqlarda qorxu, cəza və yaxud anlaşılmamaq hissindən də çəkinə bilərlər. Çəkinib emosiyalarını gizlədə bilərlər. Məsələn, kədərlənmişəm demək əvəzinə mən yorğunam və ya oyun istəmirəm kimi ifadələr işlədə bilərlər. Valideynlər və müəllimlər üçün vacib olan bir mövzudur ki, uşağın davranışının arxasında hansı hissin dayandığını anlamağa çalışsınlar və ona hisslərini tanımaq, adlandırmaq da, ifadə etməkdə kömək istəyirlər. Bir də mən sizə maraqlı məndə gördüyüm bir məsələdən danışa bilərəm ki, hansı ki, məndə təzə işə başlayan vaxtı bir uşaq var idi. Həmin uşaq öz ağlamasını gülərək ifadə eləyirdi. Mən də kursa təzə başladığım vaxt idi. Mən müəllimimə soruşmuşdum ki, bəs uşaq niyə gülür? Kədərlidir, amma ki gülür. Müəllimim mənə demişdi ki, hansı ki bəzi uşaqlar var ki, öz hisslərini, kədər hissini gülərək ifadə edə bilirlər. Yəni belə hallar da olur. Məndən müşahidə qorxmamaq. Mehin xanım yazır, bir də ki, təmiz, kirli paltar hər şeydən, yeməkdən tutmuş hər şey qoxlamaq duyğusaldırmı? Bu takıntı halında da olmuş ola bilər. Uşaq nəyisə takıntı halına gətirmiş də ola bilər. Burada kim yazıb uşaqlar üstünə? Duyğutəmə kompleks müalicə olunmalıdır ya özlüyündə tək yetərlidir. Duyğutəmə terapiyası çox vaxt tək başına kifayət etmir. Xüsusilə uşaqda əlavə inkişaf, davranış və ya ünsiyyət çətinlikləri varsa, bu səbəbdən əksər hallarda kompleks, çoxşaxəli müalicə yanaşması da effektiv ola bilir. Niyə bəzən tək duyğu bütünləmə yetərli olmur? Çünki duyğusal pozuntu təkcə duyğu sistemi deyil, həm də nitq və dil inkişafına, motor bacarıqlarına, hərəkət koordinasiyaya, sosial ünsiyyətə və davranışlarına, öyrənmə bacarıqlarına təsir göstərə bilir. Hansı ki, bu hallarda terapiyanın yalnız duyğusal yönümlü olması uşağın bütün ehtiyaclarını ödəyə bilmir. Amma əsasən desəz, daha çox, yəni mənim fikrimcə, hətta deyərdim çox mütəxəssisə fikrincə, duyğu bütünləmə və psixoloq, yəni önəmli olan bir şeylərdəndir. Effektiv yanaşmaya ümumiyyətlə necə olmalıdır? Uşağın vəziyyətindən asılı olaraq mütəxəssislərin iştirakı ilə kompleks proqram tərtib oluna bilər. Sensor inteqrasiya olsun, lokobet olsun, psixoloq olsun, valideynlərlə ev proqramı. Bəs bəzən yalnız duyğu terapiyası kifayət ola bilərmi? Əgər uşaq yalnız duyğusal disbalansa malikdirsə, nitqdə, davranışda və sosiallaşmada əhəmiyyətli problem yoxdursa, sensor terapiya sizin dediyiniz kimi tək başına təsirli ola bilər. Amma yenə də mütəmadi qiymətləndirmə tələb olunur. Əsasən
Yəni konsultasiya uşağı gətirsiniz, onsuz da mütəxəssis rəy bildirə bilər. Diaqnoz qoya bilməz, çünki psixiatr qoya bilər. Amma konsultasiya olar. Duysal olaraq nə edə bilər? Aytəç xanım, duysal olaraq nə edə bilər? Yəni nə baxımdan? Salam, təşəkkürlər. Təlim üçün bir sualım var. Siz sağ olun. Deməli, sualı oxuyum. Hansı sualdır bu? 6 və 3 yaşlı oğlanlarım heç yola getmir. Daim əsəb çəkirəm, həddən artıq çox dalaşırlar. Çox pis vəziyyətdəyəm. Normal sağlamdırlar. Sualım uyğundurmu ya yox bilmədim. Yox, hər sual məncə uyğundur. Yəni nə sual versiniz, bildiyim qədərinə cavab vermək istəyərəm. Əslində bu daha çox psixoloji bir sualdır, amma bilmirəm, çalışdığım qədər mən də bunu cavablandırmağa çalışacağam. Yenə də dediyim kimi sualınız tamamilə uyğundur və çox təbiidir, normal haldır. Yəni həqiqətən siz çox yorulmusunuz və dəstəyə ehtiyacınız var. Bu halı, yəni sizə onu da demək istərdim ki, yaşamaq sizə pis ana etmir. Əksinə qayğıkeş ana olduğunuzu göstərir. Yəni hər ana belə bir problemlərdən narahat olması normaldır. 3 və 6 yaş fərqli inkişaf mərhələlərindədir və oğlan uşaqlarında enerjinin yüksək olması yəqin ki, çoxunuza aydındır bu məsələ. Çünki oğlan uşaqlarında enerji daha yüksək səviyyədə olur. Bir-birlərlə dalaşmaları çox tez-tez müşahidə olunan haldır. Amma bu vəziyyət davamlı olarsa, həm sizin psixoloji rahatlığınıza, həm də uşaqların münasibətinə təsir edə bilər. Niyə çox dalaşa bilərlər? Çünki bu yaşlarda daha çox yaş sindromu deyilən bir şey var. Məsələn, 3 yaşında olan uşaq evin həm kiçik uşağıdır, mənimdir, özüm mərhələsi paylaşmağı bacarığı zəif olmuş ola bilər. 6 yaşda isə özünü böyük hiss edir, həm evin böyük uşağıdır, ondan sonra gələni qısqana bilir. Kiçik qardaşı həm də hökm etməyə çalışmış ola bilir. Enerjili, impulsiv davranışlar oğlanlarda daha çox görünür. Hisslərini tam ifadə edə bilmədikləri üçün də konflikt yolunu seçə bilərlər. Normal olaraq siz bunda nə hiss edə bilərsiniz? Həm yorğunluq keçirə bilərsiniz, həm əsəb hissi, nəzarətdən çıxma qorxusu. Ə, Amma bilin ki, bu hissləri hər gün uşaqları ilə dalaşma mühitində yaşayan həqiqətən çox ana bilir. İlk addım nə edə bilərsiniz? Daha sakit ev, eee, daha sakit ana fiquru göstərə bilərsiniz özünüz üçün. Eee, eee, Uşaqlar arasında mübarizəni azaltmaq üçün, məsələn, neynəyə bilərsiniz? Hər birini ayrı-ayrılıqda, ana vaxtı ayıra bilərsiniz, 10 dəqiqə belə olsa. Bu zaman bir-birini araya qatmayan, mən səni görürəm mesajı vermiş olursunuz. Qaydaları əvvəlcədən müəyyənləşdirə bilərsiniz. Məsələn, uşağı sakit tonda hər ikisinə döymək yoxdur, bağırmaq əvəzinə kömək istəmək lazımdır. Dalaşanda dərhal müdaxilə eləməyin. Əvvəlcə sakitləşdirməyi gözləyin, sonra danışa bilərsiniz. Eee, Rol oyunu oynaya bilərsiniz. Məsələn, qardaşlıq hissini gücləndirə bilərsiniz. Siz ikiniz bir komandadasınız, mənimlə yarışa çıxın, komandalı şəkildə oyun oynaya bilərsiniz. Övladlarınızı komanda qoyun, rəqabətə qoymayın qarşısında, amma siz olun. Komanda halında oynayanda istər-istəməz emosional bağlanmış olacaq uşaqlara. Yəni ki, rəqabətdən çox əməkdaşlıq tələb eləyən oyunlar keçirə bilərsiniz, evdə olsun və yaxud parkda olsun. Yəni yenə dediyim kimi, lazım gələrsə dəstək ala da bilərsiniz. Bu ayıb bir şey deyil. Əgər dalaşmalar çox aqressivdirsə və ya siz artıq özünüzü idarə edə bilmirsinizsə, uşaq psixoloqu və ya ailə terapetindən yardım almaq güclü olmaq deməkdir. Yəni sizin üçün zəiflik olmaq deyil. Yenə də dediyim kimi, mən duyğu ittiham üzrə mütəxəssisəm. Əsasən bunu dəstək siz uşaq psixoloqundan və yaxud ailə terapevtindən ala bilərsiniz. Həqiqətən də nəticələrini özünüz görmüş ola bilərsiniz. Olar bəzi əlavələr eləyim.
O xanıma demək istəyirəm ki, həm fərdi şəkildə, həm də ailədə neçə nəfər varsa, hər kəs birlikdə, qrup şəklində, yəni bayaq siz də dediniz, mütləq yardım almalıdırlar. Çünki belə olduqda aqressiya uşaqda qalır və sonra özümüz də bilirik ki, o gələcəkdə gərginliyə çevrilir. Bir də ki, onlar ailə daxilində çox oyun oynamalıdırlar. Yəni Daim komanda halda. siz qeyd elədiniz, sadəcə mən demək istəyirəm ki, ana özü də onlara qoşulmalıdır, müxtəlif oyunlar oynamalıdırlar. Ə, Yemək bişirməyi də oyun eləməlidirlər, yuxunu da oyun eləməlidirlər, kitab oxumağı da oyun eləməlidirlər. mütləq. Çox tapşırıqlar verilməlidir onlara, uşaqlara ev işində məsuliyyət yaradılmalıdır. Evin içərisində ta ki ana süfrə açırsa, hər uşağın 3 yaşında uşağın öz məsuliyyəti, 6 yaşında uşağın öz məsuliyyəti. Və onu yeyib yığışdıranda da uşaq bilməlidir ki, sona çatmaqdan sonra süfrəni yığışdırmaq da bizim boynumuza düşür. Yəni yardım eləməlidir anasına. Belə məsuliyyət yarandıqca uşaqların beyni fokuslanacaq, yəni daha məntiqi məsələlərə. Bir də ki, çox rəngli və müxtəlif oyuncaqlarla yox, məişətdə olan müxtəlif əşyalarla oyunlar keçirilməlidir. Hətta qum terapiyası, art terapiyanın müxtəlif növləri də bura daxildir. Yəni valideynə yardım üçün bunu deyirəm. Çox üzr istəyirəm, vaxtınıza girdim, amma bilirəm ki, valideyn əziyyət çəkir. Ona istəyirəm ki, yardım eləyim ki, evdəki mühiti sağlamlaşdırsınlar. Həm də gələcəkdə bu hər iki uşaqda, yəni gərginlik kimi qalmasın da. Onların yəni psixoloji durumu ya özü də valideyn özü də bundan yorulur, emosional yorğunluq baş verir. Burada münasibətlərdə biraz emosional qırılmalar baş verir. Qardaşlar arasında münasibətlər, yəni düzdür, bu sonra keçib gedəcək, ona sözüm yox. Amma yəni bunların qarşısını almaqdan ötürü Amma travmalar qalmış olur da keçsə də. mütləqdir ki, bunu yönləndirsinlər. Özləri də internetdən maraqlanıb çox yaxşı bunu yönləndirə bilərlər. Razıyam sizlə. Evin batmağından, mətbəxin qarışıq olmağından narahat olmasınlar, əsas oyunlara fokuslansınlar. Bir də ayna effekti burada çox rol oynayır. Yəni bir qardaş digərini əgər kobud nəsə bir rəftar eləyibsə, həmin rəftarı onun özünə eləmək lazımdır ki, bax sən onu məsələn çox üzr istəyirəm, çimdikləmisənsə, indi o sənə eləsin. Gör sənin xoşuna gəlir. Yəni bu çox işə yarayır. Yəni belə uşaqlarda, bacı qardaşda bu çox işə yarayır. Siz Amma özünüz psixoloqsunuz, yoxsa pedaqoq? Gülşən xanım, sözünüzü də kəsirəm, üzr istəyirəm. Mən pedaqoqam, mən psixoloqam. Ya əstəğfurullah, öyrətmək üçün mən bu sadəcə dinləyirəm. Sizdən öyrənirəm. Yox, Sadəcə sadəcə mənim sahəm deyil deyə o daha çox özünüz yaxşı bilirsiniz ki, psixoloji yox, siz sahədir, çox amma gözəl izah elədiniz. Mən yəni sizi alqışlayıram. əlimdən Çox gəldiyim qədər mən də Çox dəstək elmli şəkildə, çox gözəl, məntiqi. Sadəcə mən biraz xırdalıq, indi mən biraz indi bilirəm deyə sizin Yəni dediklərinizi sizin çox gözəl sahədir deyə anladım. normaldır bilməməz. Amma mən xırdalıqlara istəyirəm gedim ki, məişət, yəni Gedin, mənə daha xoşdur, mən də öyrənmiş olurum. məişət dilində izah eləmək istəyirəm ki, oyuncaqlardan belə gərgin uşaqları uzaqlaşdırmaq lazımdır. Məişətdə işlətdiyimiz adi butulkalar var, plastik butulkalar. Ondan min cür oyunlar var, internetdə də var. Bir də bu Razıyam sizlə. uşaqların diqqətini daimi nəyəsə cəlb eləmək lazımdır. Bir-birindən ayırmaq, məsələn, əsasən pedaqoqlar belə deyirlər, rahat olsun deyə bir-birindən ayıraq. Bu əsla uyğun deyil. Yəni bu qohumluq əlaqələri iki qardaşlar deyə uyğun deyil. Amma bunların diqqətini çox yönləndirmək lazımdır ki, diqqəti fokuslansın nəyəsə. Yəni daha çox beyinləri, yəni hiperaktiv o belə çox qaynar olmasın da, beyinləri daha çox işləsə, zehni Yazsınlar onu. fəaliyyətə daha çox yer verilsə, əlbəttə ki, hərəki fəaliyyət biraz zəifləyəcək, biraz əngəlləyəcək də zehni fəaliyyət, mən belə düşünürəm. Yəni ən azından valideynə istəyirəm ki, yardım eləyim, bilirəm ki, nə deməkdir də, indi onlar xaos Amma yaşayırlar. terapevt mütləq lazımdır deyərdim valideyn üçün getmək daha məsləhətdir. Mütləq. Hətta ailəvi bir neçə onlar qrup terapiya keçirəndə psixoloq onlara təcrübi də, praktik onlara izah eləyəcək. Yəni ailə terapiyalarının çox böyük rolu olur. Hətta bir görüşdən ailədə hər şey dəyişir. Bizdə amma düzdür, bu mədəniyyət inkişaf eləməyib, amma təəssüf olsun.
Psixoloqlar da çox ucuz qiymətə bunu təşkil eləyirlər. Bir seansa tutaq ki, bütün ailə gedə bilir. Bundan istifadə eləsinlər, həm özləri maariflənsinlər, həm uşaqların özlərinə. Bu uşağı psixoloqa aparanda uşaq özünü o qədər dəyərli hesab eləyir. Yəni gedib psixoloqla görüş ona o qədər həm maarifləndirici olur, həm özünü yaxşı hiss eləyir. Həkimə aparmaqdan məncə daha bu üstün. Biz özümüz də gedib bir superviziya keçəndə necə özümüzü daha belə inkişaf eləmiş kimi hiss eləyirik. Uşaqlarda da bu həmin şeydir də. Mən şəxsən özüm bir superviziya keçəndə başqa psixoloqla o qədər sevinirəm ki, o qədər elə bilirəm ki, nəsə qazandım. Bunu məncə adi insanlar da eləməlidirlər. Bu çox yaxşı bir haldır. Yəni çox üzr istəyirəm, vaxtınıza bəlkə girdim, amma bunu bilirəm ki, valideynlər Yox, izləyirlər. həqiqətən xoş oldu. Mən də sizi tanımağıma çox sevindim. Sağ olun Təşəkkür edirəm, Gülşən xanım. minnətdaram sizə. Sağ olun, çox sağ olun. Teşekkür ederim her ikinize. Çox sağ olun. Salam, mənim oğlum hər dəfə dərsə gedərkən binanın yanında yerləşən əyləncə mərkəzinə getməkdən ötrü ağlayır. Aparmayanda sinir krizi keçirib özünü yerə çırpır. Bu anlardan qalxmaq üçün nə edə bilərəm? Əvvəla salam. Çox anlaşılmalıdır ki, bu vəziyyət sizi həm yormuş, həm də narahat etmiş olur. Belə davranışlar əsasən 3-7 yaş arası uşaqlarda tez-tez qarşımıza çıxır. Səhv eləmirəmsə uşağın yaşını da yazmısınız siz deyəsən. Aha, 5 yaşı var. Dediyim kimi, yəni 3-7 yaş arasında olur. Bu emosional partlayış deyilir əslində. Məsələ ondadır ki, uşaq əyləncə mərkəzinə getmək istəyəni dərsə getməkdən daha cazibədar hesab edir və buna nail olmaq üçün də sizi manipulyasiya eləmiş olur. Ağlamağın və özünə yerə atmağın işləyə biləcəyini sınayır. Bəlkə də özünü ağlayanda, hətta yerə atanda falan siz onu aparmış da olmuş ola bilərsiniz. Yəni bu davranış da normal bir şeydir. Bu davranışı nə qədər düzgün idarə etsəniz, bir o qədər də tez aradan yəni qaldıra bilərsiniz. Bu vəziyyəti idarə etmək üçün addım-addım nə edə bilərsiniz? Ön hazırlıq eləyə bilərsiniz. Məsələn, uşağı əvvəlcədən məlumatlandırın. Məsələn, dərsə çıxmadan əvvəl evdə sakit vaxtda uşaq sakit olan halda deyə bilərsiniz ki, əyləncə mərkəzinə bu gün getməyəcəyik. İndi məktəb vaxtıdır. Əgər dərsə sakit getsən, həftə sonu mən səni ora aparmaq üçün söz verə bilərəm. Uşağa hədəf qoyursunuz ki, məsələn, 3 gün məsələn özünü yaxşı apar, 3-cü gün evdən məktəbdən çıxanda o parka aparacam hədəf kimi qoya bilərsiniz ki, o parka aparılacaq və 3 günün ardından sonra uşaq hədəfinə çatdıra bilərsiniz söz verib. Söz verirsinizsə, yəni bunu yerinə yetirmək vacibdir. Əsasən etibarlılıq yaratmış ola bilərsiniz. İkinci olaraq qaydanı dəyişilməz eləyə bilərsiniz. Əyləncə mərkəzinə yol üstü hər dəfə girmək olmaz. Hətta bir dəfə belə güzəşt etsəniz, uşaq ağlamağa nəticə verdiyini düşünə bilər. Tutarlı ola bilərsiniz. Yox dedinizsə artıq dəyişməməlisiniz, yəni qərarlı olmalısınız. Diqqətini yayındıra bilərsiniz. Yola çıxanda üçüncü olaraq, yəni diqqəti yayındıra bilərsiniz. Yola çıxanda uşaqla maraqlı mövzu danışa bilərsiniz, suallar verə bilərsiniz. Bu gün dərsdə neynəyəcəksən, neynəmisən və yaxud deyək ki, məktəbdə yarışlara gedirik, məktəbə çatanda sənə bir tapmaca deyəcəm falan, oyunlar oynaya bilərsiniz yol gedəndə. Hissini qəbul edin, davranışı yox. Sənin oraya getmək istədiyini başa düşürəm, amma indi məktəb vaxtıdır. Ağlasan da, qışqırsan da qərar dəyişməyəcək. Bu mesaj uşağa hisslərinin anlaşılmasına, amma davranışının təsir etməyəcəyini göstərəcəkdir. Bayaq dediyim kimi, bu emosion partlayış zamanı uşaq krizə girəndə, məsələn, ağlayanda, aparılmayanda sakit qalın. Sakit səs tonu ilə təkrar edə bilərsiniz ki, mən burdayam, sakitləşəndə danışarıq. Qışqırmaq, damlamaq və ya dərhal əyləncə mərkəzinə aparmaq olmaz, hətta əlavə eləyə bilərdim mən. Altıncı olaraq isə onu demək istərdim ki, sakitləşdirdikdən sonra mütləq danışın, uşaq sakitləşəndən sonra. Ağlayanda, yəni uşağa başa sala bilərsiniz ki, ağlayanda istədiyini ala bilmərsən, amma sakit qalsan, sonra birlikdə plan qura bilərik.
Yəni burada mən düşünürəm ki, daha əsas ana rol oynayır. Bonus olaraq isə nə edə bilərsiniz? Motivasiya üçün sistem yarada bilərsiniz ki, məsələn, bir tablo düzəldə bilərsiniz. Hər gün əyləncə yerinə getmədən sakit məktəbə gedərsə, özünüz üçün güləriz bir işarə qoya bilərsiniz. Həm sizin üçün motivasiya olmuş ola bilər, həm də ki, uşağa hədəf qoymuş ola bilərsiniz ki, məsələn, 5 dənə eee, toçka qoyandan sonra, 5 dənə yığılandan sonra həftə sonu əyləncə mərkəzinə getmək mükafatı kimi oyunlar keçirə bilərsiniz. Uşaq artıq görəcəksiniz ki, qabağında hədəflər var. 5 dəfə sakit durandan sonra artıq əyləncə mərkəzinə gedilir. Yavaş-yavaş özündə bu davranış pozuntusunu aradan qaldırmış olacaq. Yəni nəticə olaraq uşağın davranışı qarşısında siz sakit və sabit qalsanız, bir neçə həftə ərzində bu hal özünüz də görəcəksiniz ki, azalmağa başlayacaq. Burada müxtəlif vaxtlarda müxtəlif qərar vermək yox, hər dəfə eyni reaksiya vermək düşünürəm ki, ən vacib məqamdır. Okay. Mən bir dənə bu axırıncı suala cavab vermək istəyirəm, sonra Aygün xanımın sualına cavab verəcəm. Mehir xanımın sualına cavab verim. Düyübütləmə hansı ixtisasa daxildir? Yəni bu işin mütəxəssis olmaq üçün uyğun ixtisas ona da uyğun olmalıdırmı? Mən sizə belə bir şey deyim ki, bizdə düyübütləməyə aid ixtisas təəssüf ki, ölkə əhatəsində, yəni yoxdur, belə bir ixtisas dövlət universitetlərində. Bayaq da dediyim kimi, əsasən qonşu ölkələrdə var, İran olsun, Türkiyə olsun, o da ki, ergoterapiyaya aiddir. Düyübütləmə də ergoterapiyanın bir qoludur. Deyə bilərsiniz ki, bəs necə düyübütləmə mütəxəssisi ola bilərəm, əgər özünüzə görə istəyirsinizsə. Hansı ki, bizdə kurslar var. Mənim özüm də kurs keçirəm. 2 ay, 3 ay müddətində olur. O müddət ərzində siz öyrənib düyübütləmə mütəxəssisi ola bilərsiniz. Amma belə elmi dərəcədə yoxdur. Amma daha çox hansı ixtisasa yönələn insanlar gedir, onu da soruşsaz, mən deyərdim ki, daha çox psixoloq ixtisasını qurtaranlar və daha çox İdman Akademiyasının məzunları düyübütləmə ixtisasına yönəlmiş olur. Aygün xanımın sualına cavab vermək istərdim. Aygün xanım yazıb ki, uşağı cəzalandırmaq onu daha yaxşı anlamağa kömək edirmi? Xeyr. Uşağı cəzalandırmaq adətən, bu mənim ən sevdiyim mövzudur hətta. Uşağı cəzalandırmaq adətən onu daha yaxşı anlamağa kömək etmir. Əksinə cəza çox vaxt uşaqda qorxu, inciyib qapanma, qəzəb hissi, hətta öz içində məni anlamırlar düşüncəsi yaratmış olur. Bu halda uşaq səhvinin səbəbini anlamaqdansa, siz elə bilərsiniz ki, mən cəza verdim, uşaq öz səhvini anladı. Xeyr, səhvin səbəbini anlamaqdansa, cəzadan necə qaçmağa düşünür. Yəni nəyi çox sıxarsınızsa, həmin yerə qaçmağa daha həvəs göstərmiş olur. Cəza yerinə nə etməliyik, soruşa bilərsiniz. Cəzanın məqsədi uşağı düzgün davranışa yönəltməkdirsə, bunu anlama və öyrətmə yolu etmək daha təsirlidir. Yəni ki, uşağın davranışının səbəbini araşdırmaq, məsələn, yorğunluqdanmı, diqqət çəkməkdənmi, emosional ehtiyacdanmı, sərhəd qoymaqla yanaşı sakit izah eləyə bilərsiniz. Bu davranış düzgün deyil, çünki gəl belə eləyək, məsələn, uşağa başa sala bilərsiniz ki, bu davranış düzgün deyil. Çünki səbəbini açıqlayırsınız və gəl belə eləyək oğlum, məsələn. Məsuliyyət hiss etdirmək, məsələn, bir şeyi sındırıbsa, onu toplamaqda yardım etməsini istəmək. Məsələn, uşaq nəyisə sındırıbsa və yaxud nəyisə yerə qəzəbdən tökübsə, uşağın həmin əşyaları falan özünə yığdırmaq, amma qarşılıqlı şəkildə, köməkli bir şəkildə. Alternativ davranış öyrədə bilərsiniz. Məsələn, cəza vermək yerinə sözlə deyə bilərsiniz. Qışqırmaq əvəzinə gəlib xəbər ver. Emosiyaları adlandırmaq və ifadə etməyi öyrətmək. Uşaq niyə belə
etdiyini anlasa, həqiqətən də özünüz görəcəksiniz ki, davranışı dəyişmiş olacaq. Cəza qorxu yaratmış olacaq. İzah və yönləndirmə həqiqətən də şüur yaradır, uşaqda anlama və qavramağını da açmış olur. Nəticə etibarilə uşağı cəzalandırmaq, deyərdim ki, onu anlamaqla deyil, yalnız susmağa məcbur edir. Gələcəkdə öz içinə qapana bilər, hansı ki, travmalar yaratmış ola bilər uşaqda. Amma uşağı dinləmək, səbəbi tapmaq və ona düzgün yolu göstərmək həm sizi, həm də onu bir-birinə daha yaxşı anlamağa yaxınlaşdıracaqdır. Aha, lap yaxşı. Mehek xanım, yəni o Mehek xanım idi? Yox, Aygün xanım. Yəni ona aid həqiqətən başqa bir sualınız varsa, mən yenə cavablandıra bilərəm. Yenə də bayaq da dediyim kimi, mən sevdiyim mövzulardan biridir. Xanım yazıb deməli, nə yazıb? Aytən xanım, salam, autizm uşaqlarda hər cür qidanın datsın deyə nə etmək lazımdır? Salam Aytən xanım. Bu artıq gəlir qida seçiciliyinə. Autizm spektr olan uşaqlarda, autizmli uşaqlarda hər cür qidanı dadmaq və qəbul etmək sadə bir proses deyil. Tipik uşaqlarda da hətta qida seçiciliyi olan bir problem olur. Bunun bir çox səbəbləri var deyə bilərəm mən sizə. Duysal həssaslıqlar olsun, rutin, struktur istəyi, ağız, qıcıq, oral motoru çətinlikləri və s. Nə etməliyik? Yəni nə eləyə bilərik ki, faydalı olsun? Nə üçün autizm uşaqlarda qida qəbulunda çətinliklər olur? Bu da mənim ən sevdiyim mövzulardandır. Uşağın qidanı dadmaqdan, qəbul etməkdən imtina etməsinin bəzi əsas səbəblərini deyəcəm mən sizə. Hansı ki, bunlar duysal problemlər. Duysal problemlər nə deməkdir? Məsələn, uşaq yalnız xırtıldayan qidaları xoşlayır ya da tərsidir, yumşaq, xamar qidalardan narahat olur. Məsələn, məndə bir uşaq var mərkəzdə, ancaq xırtıldayan bir şeylər yemək istəyir. Məsələn, krak çubuğu olsun, cipsi olsun, roton olsun. Daha çox o qidalara üstünlük verir. Ağız hissi ilə bağlı çətinliklər ikinci olaraq. Qidanın ağızda hissi, çeynənməsi, udulması kimi proseslər çətin ola bilər. Üçüncü olaraq rutin və gözlənilmişlərin ehtiyacı, yemək zamanı sabitlik olsun, struktur tələb olunur. Tibbi məsələlər, bu həkimlərə aiddir. Mədə bağırsaq narahatlıqları olsun, allergiyalar olsun, udma problemi və s. ola bilər. Uşağı nəzarəti itirməmək istəyi, yəni qidanın verilməsi uşağa qeyri-müəyyənlik gətirə bilər və bu səbəbdən imtina edə bilər. Neyləyə bilərik? Biz tibb yoxlamasından keçmək birinci olaraq sizə məsləhət görərdim ki, ilk növbədə uşağın qida qəbulunda çətinliklərin tibbi səbəblərinə baxmaq lazımdır. Mədə bağırsaq olsun, udma, allergiya və s. araşdırılmalıdır. Daha sonra isə rutin və sabit yemək vaxtları yarada bilərsiniz. Gündə 3 əsas yemək, 1-2 qəlyanaltı kimi sabit cədvəl qura bilərsiniz. Yemək üçün ayrılmış sakit mühit yarada bilərsiniz. Yəni tək uşağın ola biləcəyi sakit bir mühitdə yemək masası, televizor olmaması, məşğuliyyət olmaması da faydalı olmuş olacaq. Üçüncü olaraq yavaş-yavaş yeni qidaları tanıtım etmək. Məsələn, uşaq artıq yavaş-yavaş uşağın hal-hazırda qəbul etdiyi qidaların teksturasına, rənginə, ətrinə uyğun yeni qidalar seçin. Sevdiyi qidaya uyğun, onun rənginə uyğun, ətrinə uyğun, ona oxşar qismən yavaş-yavaş qidalar seçə bilərsiniz. Yəni qidanı təqdim edərkən çox miqdar verməyin. Tək bir ısırıq olsun, kiçik bir parçada kifayət etmiş ola bilər. Əsas odur ki, uşaq həmin verdiyiniz yeməyin dadını alsın.
Qida əvvəlcə yeməyə deyil, görməyə, toxunmaq, qoxlamaq kimi mərhələlərdən də keçə bilər. Məsələn, uşağı ilk öncə yemədiyi, sevmədiyi yeməyə toxunmağa birinci görsün, sonra toxunsun. Yavaş-yavaş, məsələn, həmin yeməyinə uşağa slime kimi hansı ki, oynaya bilərik əlləri ilə bədənində, əlində o yeməyi hiss etmiş ola bilər. Sonra yavaş-yavaş yeməyi qoxlasın. Yavaş-yavaş burnuna sürtə bilərsiniz. Dördüncü olaraq qidanın teksturunu və formunu öyrənmək. Məsələn, əgər uşaq yumşaq qidalardan imtina edirsə, blenderdə hazırlanmış pürə halına salmaq və ya xırda hissələrə bölməkdə faydalı ola biləcəksə, qidanın rəngini və təqdimi də önəmlidir. Bəzi uşaqlar müəyyən rənglərdən yemək istəməyə bilərlər. Bu da önəmli bir şeydir. Beşinci olaraq uşağa seçim və nəzarət hissi vermək. Yemək vaxtında uşağı bu tərəvəzdən seçmək istəyirsən ya da bu kimi seçim vermək nəzarəti hiss elətdirə bilərsiniz. Qida ilə oynamağa icazə verə bilərsiniz. Bayaq da dediyim kimi toxunmaq olsun, formalarını görməyə, bu artıq yeməklə uşağın arasında bir növ tanışlıq kimi olacaq. Müsbət təşviq və tərəflərdən istifadə etmiş ola bilərsiniz. Uşağı zorla yeni yeməyə məcbur etmək yox. Dədə-babalarımızda olurdu, uşağı zorla yemək tıxırdılar boğazına. Elə qəti eləmirik. Ölçülü addımlarla irəliləmək daha faydalı olacaqdır, əmin olun. Uşağı yeni bir şey sınadığı zaman sadəcə yaxşı işləməklə kifayətlənməklə yox, mən görürəm ki, otu yavaş ısırdın, çox yaxşı kimi konkret təriflərdə faydalıdır. Məsələn, yeməyi çox yaxşı dişlədin, əl sala bilərsiniz, yeməyi yeyəndə motivasiya vermiş olur. Yeddinci olaraq da yəni demək istərdim ki, mütəxəssis dəstək almaq. Əgər çox məhdud qida seçimləri varsa, qidalanma mütəxəssisi, ergoterapiya, duyu bütünləmə olsun, ergoterapiya olsun, kimi terapevtlərə işlənilməlidir. Yəni belə. Bəli, un məlumatları olsun, şokoladlar olsun, hətta qazlı işçilər, cipsi olsun, çərəzlər olsun, onların hamısı avtizmli uşaqlarda qadağan olunur. Bu həqiqətən çox önəmli bir mövzulardandır. Hansı ki, məndə bir uşaq var. Hətta mənim özüm belə onun canlı şahidi oluram ki, uşaq məsələn, mənim dərsimə gəlməmişdən əvvəl əlində kola görəndə uşaqda davranış pozuntusu da var. Marketi görəndə qaçır marketə girmək istəyir. Biraz da nənə gətirir deyə məcbur marketə salır. Uşaq oradan götürür şokolad olsun, kola olsun, qazlı şişə olsun, içir gəlir və uşaqda stereotiplər artmağa başlayır. Uşaqda hərəkətlilik daha çox artmağa başlayır. Yəni ki, sizin qısaca məlumatlarına toxunmaq istərdim ki, məlumatları olsun, qazlı işlər olsun, yəni bunlar daha çox bəli, bunlar daha çox yəni tibb sahəsinə aiddir. Qətiyyən olmaz, yəni. Sualınız yoxdursa, mən bağlamaq istəyirəm. Başqa nə sualınız olsa, mənim səhifəmə yaza bilərsiniz. Əlimdən gəldiyi qədər də sizlərə hamısına cavab verəcəm. Lalə xanım, buradasınız? Bəli, Murad bəy, buradayam. Bağlaya bilərik, yoxsa? Tamam, heç kimin sualı yoxdursa bitirək. Əlaqə nömrənizi qrupla bölüşə bilərəm? Əlbəttə ki, bölüşə bilərsiniz. Aha, tamamdır. Çox sağ olun vaxt ayırdığınız Sağ üçün, olun. dəyərli məlumat. Təşəkkür edirəm. Sağ olun. Sağ olun, gecəniz xeyrə.
Xeyrə qarşın. İnşallah ki, hamıya yaxşı keçdi vebinarımız, faydalı oldu, düşünürəm ki. İnşallah. Sizin də dəvətinizə görə çox sağ olun. Buyurun, xoşdur. Sağ olun. Sağ olun.